Çok yaşayan villadır. Ev üyesiyle de danışmışam. Eğer satabilsek, yarı pulu bizimdir. Studiyamızın qonaqları paranormal hadisələr üzrə mütəxəssislər. Məzlum insanları qabağa qoyub tap-tap döyürsən. Sənlə bu verilişdə əyləşsəm, mən şərəfsizəm! Bu cini çıxarda bilsəz, 100 bin manat verirəm. Razıyıq. Narahat olmayın, ciddi düşmüşüm bu işin üstünə. Bir həftə evi satdıracağım. Bundan pulu aldıqdan sonra, inşallah sizin başınız böyük toya qarışar, mənimki də kiçik toya. Sizi bunlar bacararlar. Bir hafta iş əl eləyərlər. Dilbərim, dilbərim, gəl, gəl, ahı, bax. Raftar, patologa bax. Dur, çıxır ki, neyə bu xarabada? Dedi! Xoxanda dini yox, imanı yox. Gidib qızın qəlbinə. Qız da saf qız.